Ermənistanda yeni hökumət formalaşdıqdan sonra Rusiya, Azərbaycan və Ermənistan baş nazir müavinlərindən ibarət üç tərəfli işçi qrupunun fəaliyyəti davam etdiriləcək. Bunu Ağdamda səfərdə olan baş nazirin müavini Şahin Mustafayev jurnalistlərə açıqlamasında deyib. Bilirsiniz, bu üç tərəfli işçi qrupu yaradılıb üç ölkənin liderləri tərəfindən, Azərbaycan prezidenti, Rusiya prezidenti və Ermənistanın baş naziri tərəfindən imzalanmış 11 yanvar 2020-ci il tarixli bəyanatə əsasən yaradılıbdır və kifayət qədər konstruktiv fəaliyyət göstərir. Düşünürəm ki, bilirsiniz, qonşu ölkədə seçkilər prosesi gedir, onlarda yeni hökumət formalaşır. Düşünürəm ki, yeni hökumət formalaşandan sonra bu işi qrupun fəaliyyəti davam etdiriləcək. İndiyə qədər keçirilən görüşlərdə kifayət qədər konstruktiv yanaşma müşahidə olunmuşdur.